Salam dostlar, şadam sizi yenidən görməyə və dilxoram ki, axırı dəfə görüşürük bu marafon ərəfəsində. Bugün hava küləklidir, amma söz yerinə düşər, gəlin küləyə qalib gələk. Əziz marafonçular, çox fikirləşdim ki, bugün nə pişirim və belə bir qərara gəldim ki, bu 3 gün müddəti az qalıb, 3 gün qalıb marafona və bu 3 gün müddətində biz heç nəyi dəyişən deyil. Əgər buna fiziki hazırlıqlı deyilsə. Ona görə bugün mən yeməyim biraz motivasiya baxımından olacaq, biraz əhval-ruhiyyə baxımından olacaq və əgər o qida da bizə marafon qabağı lazım olacaq. Deməli, birinci bizə lazım olacaq, fiziki hazırlıq, qalan üç dənə ingrediyenti mən sizə göstərdim, gəlin dalınca. Deməli, birinci ingrediyent bizdə ürəkdir. Ürək olmasa marafona gəlməyə dəyməz. Getdi ikinci ingrediyent. İkinci ingrediyent əlbəttə ki, bundan olmasa Özdəbərkindən 21 kilometri qaçmaq alınmaz. Üçüncü ingrediyent gördüyünüz kimi adını çəkmirəm, amma elə bildiyinizdir. Tam nitratsız, silikonsuz. Bu orqanizmda çatmasa gəlmə. Getdik başlayaq.
Deməli bütün dostlarım, marafon iştirakçıları sizə uğurlar marafonda. Əsas qalibiyyət deyil, əsas iştirakdır. Və əsas doğrudan da öylədir. Öpürəm sizi, çalışın iştirak edin vaxtınız olsa. Mən də orada olacağam. Görüşmək ümidilə. Sağ ol. Doğrudan da baxla var. Qafasız. Yoxluyum.